Ben Hasan Ol Seymur, Beylagan rayonundan gelmişim. Ferdi yaşayış evinde qaz kartının çekilmesi için rayon qaz istismar sayısının reisiyle görüşmüşüm. Qaz çekilişiyle bağlı problemi demişim. Lakin heç bir köməklik göstərilmədi. Bildirilir ki, sizin yaşadığınız ferdi yaşayış evinde ayrı təsarifat olarak arayışınız olmalıdır. Ben de hemen arayışı almışam, yenə də o arayışa bakılmadı. Mənə göndərdilər Tərtər Regional Qaz İstismar İdarəsinə. Oradan da dedilər ki, siz yalnız köməkliyi baş idarənin direktor Ruslan Əliyə köməkliyə edə bilər. Mən də iki gündür gəlib gedirəm, qəbula düşə bilmirəm. Ruslan Əliyevin qəbuluna düşə bilmirəm. Axıranına burada duran müasirəçi deyir ki, nəinki heç müavinləri də qəbul adam etmir. Yəni vətəndaşları qəbul etmir. Ümumiyyətlə burada qəbul günü yoxdur deyirlər, yoxsa? Ümumiyyətlə deyir, vətəndaşları qəbul etmir, o özü qəbullara gedir, vətəndaşlarla haradasa görüşür. Mən də həmin o vaxtı tapa bilmirəm. Mən də Beyləqan rayonundan bura 300 kilometrdir, mən gündə gəlib 300 kilometr bura yol gəlib gedə bilmirəm. İndi mənə lazımdır ki, Ruslan müəllimlə görüşəm və buna aydınlıq gətirsin, görək səbəb nədir, niyə qazın çəkilişinə imkan verilmir, şərait yaradılmır. Burada səbəb nədir? Kənddə qaz çəkilişi var. Bəli, bəli, 2008-ci ildən Beyləqan rayonunda qaz çəkilişi var. Sənədlər də qaydasındadır. Sadəcə olaraq başqa bir təsərrüfatınız var. Bəli, ayrı təsərrüf. 2004-cü ildən əlavə qaz sayğacı bizdə təsərrüfatın birində var. İki təsərrüfatdır. Bəli. Ancaq o bir şey təsərrüfatda yoxdur. 5 ildir ki yoxdur. Göstərim görə ayrı onun sənədləri var mı ki? Sənədlər təqdim edirsiniz? Bəli, sənədləri mən göstərmişəm. Sadəcə olaraq bunlar Beyləqan ərazi nümayəndəsi icra başçısının qəbulunda olmuşam. O bildirdi ki, onun təsarrufat olduğu haqqında ona sənəd hazırlayın. Bu rayon ərazi nümayəndəsi verdi. Sonra bələdiyyə də verdi. Lakin bunu yəni ki, ayrı təsarrufat olduğu haqqında bildirildi. Lakin rayon qaz istismar sahəsi deyir ki, məhkəmənin qərarı olmalıdır. Məhkəmə burada nə qərar verə bilər ki? Nə əsas gətirirlər qaz sayğacını qoymamaqda? Ki, bir sizin evinizin damı birdir. Yəni, ayrı ev ayrı olmalıdır. Bunu biz nə edə bilər? Ev ortadan böləsi deyil ki. Bunun bir yolu olmalıdır, bunun başqa variantı yoxdur. Sadəcə olaraq qəbula girsək, bizə bildirirlər ki, rayon yalnız və yalnız Ruslan Əliyev ona köməklik edə bilər. Sizin evinizin bölgüsü var mı? Ayrı-ayrı təsarrufat? Ayrı təsarrufat haqqında, bəli, həmin sənəti burada göstərir. Ərazi nümayəndəsi və bir də bələdiyyə sənət verdi ki, bu həqiqətən də bu ayrı təsarrufatdır. Bizdə suyu da çəkdilər. İşığı da çəkdilər, kanalizasiya da telefonun xəttinə kimi çəkir. Sadəcə bir dənə qaz xəttinə problem yaradılır. Demə biləsən ki, ev bir kiriş altındadır. Bəli, bir kiriş altında olduğuna görə, ona görə bizdə təsarrufatı bunu rəsmi məhkəmə qaydasında olmalıdır. Məhkəmə prosesi də isə bu yad bir adamın deyil, mənim ata yurdumda. Atam rəhmətə gedib sənəd işlənməlidir. Bunların deyişinə görə atamın adına, atamın adından sonra anamın adına işlənməlidir. Sonra vərəsəlik açılmalıdır. Bu proses 5 ay çəkməlidir. Və dubarədə bunun ümumi xərci 1600 manatdan artıq çıxır xərci. Yəni o vaxta kimdə, yəni qışda gəlib keçəcək, bunu bizə o dərəcədə xeyir olmayacaq. Ona görə də xahiş edirəm ki, Ruslan müəllim qəbul eləsin, görək bizə bir məsələ aydınlıq gətirsin. Hal-hazırda Xətai rayonda yerləşən qaz idarəsindəyik. Beyləqandan gəlmiş vətəndaş evinə qaz, bir hissəsinə qaz çəkilməməyə görə şikayət edir.
Həyəsin qabununa girmək istəyir. Hal hazırda nahar fasiləsi olduğuna. Ruslan müəllim burada yoxdur, nahar fasiləsindədir. Çox sağ olun, minnətdaram. Çox sağ olun, izlədiyiniz üçün minnətdaram.